Abşeron rayonunda yol nəqliyyat hadisəsi olub. Bu barədə Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən məlumat verilib. Bildirilib ki, iyunun 26-sında saat 12 radələrində rayonun Atyalı qəsəbəsi ərazisində Şamaxı rayon sakini Nəbiyev idarə etdiyi Kia markalı avtomobillə yolu keçən Şəmkir rayon sakini Ziyafət Həsənovanı vurub və nəticədə piyada aldığı xəsarətlərdən hadisə yerində ölüb. Baş İstintaq və Təhqiqat İdarəsi tərəfindən araşdırma aparılır.